qonşularımız ermənilərin xislətini çox vaxt elə onların özlərinin mətbuatda səsləndirdikləri fikirlər də özünü büruzə verir. Suda boğulan saman çöpündən yapışmaq istədiyi kimi ermənilər də ərazilərini işğal etdiyi Azərbaycana qarşı münasibətdə ən qeyri-insani addımlara əl atır, büqələman kimi dona girərək istər-istəməz insanda bir ikrah hissi oyadır. Maraqlıdır, bəs bu xislətdə olan bir xalqı, ölkəni, Rusiyanın, Amerika Birləşmiş Ştatlarının, Fransanın müdafiə etməsi görəsən nə ilə izah edilə bilər? Bu sualın da cavabı bəri başdan aydındır. Hərə yanında öz oxşarını görmək istəyər. Ancaq yaxşısı budur ki, Armenian Report'un analitiki Rasiya Qalsiyanın hər bir sətri riyakarlıq, məkir, hiləgərliklə yüklənmiş yazısını sərf nəzər edir. Müəllif yazır. Azərbaycan yeni müharibəyə hazırlaşır. Bu məsələ artıq Moskvada da açıq şəkildə müzakirə olunur. Rusiya Müdafiə Nazirli mütəmadi olaraq atəşkəs rejiminin Azərbaycan tərəfindən pozulduğu barədə məlumatlar dərc edir. Bakıda əlbəttə ki, təkcə bizim Xarici İşlər və Müdafiə Nazirliyimizin məlumatlarını deyil, Rusiya tərəfinin də məlumatlarını inkar edirlər. Beləliklə də Azərbaycan özünü axmaq vəziyyətinə salır. Ancaq orada belə xırda şeylərə çox da fikir vermirlər. Azərbaycan dünyada imicindən narahat olan ölkə deyil, çünki orada despotizm hökm sürür və heç bir azadlıqdan söhbət belə gedə bilməz. Ölkədə müxalifət, ictimai rəy, demokratiya yoxdur, ancaq orada inanılmaz bir rusofobiya var. Doğrudur, bu indiyə də aşağı şəkildə edilmirdi, amma bir sıra ölkələrdə səfir işləmiş İsfəndiyar Vahabzadənin məlum çıxışından sonra gizli olan hər şey üzə çıxdı. Belə ki, Vahabzadə rusları və bütün rus xalqını təhqir etdi və onları iyi verən donuzlar adlandırdı. Doğrudur, Bakıda Vahabzadənin dediklərini inkar etməyə çalışırlar, amma bu cəhdlər əbəsdir. Çünki o hələ də fövqəladə və səlahiyyətli səfir rütbəsinə malikdir. Bundan başqa, Azərbaycanda Vahabzadəyə dəstək verənlər də az deyil. Digər tərəfdən isə Rusiya layiq olduğu münasibəti görmüş oldu. Çünki o, həm Ermənistanı, həm də Azərbaycanı öz təsir dairəsində saxlamağa çalışaraq, iki stulda birdən oturmağa çalışır. Erməni və Rus xalqı arasındakı çox əsrlik dostluq isə Kremlin tərəfindən unudur. Böyük Piotrun Ermənistanın rəsmən Rusiyanın strateji müttəfiqi adlandırdığını da unudublar. Hətta Kremlin-Türkiyə-Azərbaycan müharibəsi başlamazdan əvvəl Ermənistanın kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı Avrasiya İqtisadi Birliyi üzvü olduğunu, Gümrüdə hərbi bazasının olduğunu, Türkiyə və İranla sərhədlərimizi belə unutdu, hansı ki, həmin sərhədləri elə rusların özləri qoruyurdu. İndi onlar həm də Rusiyanı açıq şəkildə təhdid edən və yeni bir müharibəyə hazırlaşan Azərbaycanla sərhəddi qoruyur və yalnız indi Rusiya cəmiyyətini partladan Vahabzadənin təhqirlərindən sonra Kreml bəzi məqamları aydın şəkildə görməyə başlayıb. Rusiyada deyəsən böyük və tarixi səhvlərini artıq başa düşürlər, hansı ki, Türkiyə-Azərbaycan ordusunun Arsaxa qarşı hücumuna onlar göz yumdular və nəticədə Arsaxın 75% işğal edildi. Rusiya onlara sevinç və özünə inam hissinə heç cür imkan verməməli idi. Bakıda qənimət kimi ələ keçirilən silahların bütün dünyaya nümayiş etdirilməsinə yol verməməli idi. Hansı ki, bu birbaşa Rusiyanın hərbi sənayi kompleksinin imicinə zərbə idi. Biz hesab edirik ki, bu gün Rusiyanın tövbə etmək və öz günahlarını bağışlatmaq şansı var. 50 il Rusiya Federasiyasına girişinə qadağa qoyulan, lakin həbs olunmayan Vahabzadəyə görə Rusiya işğal olunmuş bütün arsaq ərazilərinin geri qaytarılması qədər çox cəza tətbiq etməyə sadəcə borcludur. Rusiya bizə silah və canlı qüvvə göndərməlidir ki, tarixi və siyasi ədalət bərpa olunsun. Əks təqdirdə kim bundan sonra Rusiyaya arxalanacaq? Gürcüstan və Ukraynanın qərbə NATO-ya yönəldiyi kimi Mərkəzi Asiya dövlətləri də artıq açıq şəkildə Türkiyəyə qarşı yönəldilər. Vurğulamaq istəyirəm ki, bütün bu söylənənlər bizdən daha çox Rusiyanın özünə lazımdır. Çünki zədələnən onun imicidir. Bütün dünya görür ki, Rusiyanın müttəfiqlərinə qarşı mübarizə aparmaq, Rusiyanın müttəfiqinin torpaqlarını işğal etmək, əsgər və zabitlərini öldürmək, nəinki Arsaxın, hətta Ermənistanın özünün də ərazisini işğal etmək mümkündür. Beləliklə, Rusiya, Türkiyə, Azərbaycan tandemi tərəfindən ələ keçirilən hər şeyi Arsaxa qaytararaq kiçik qalibiyyətli bir müharibə təşkil etmək məcburiyyətindədir. Üstəlik, Bakı açıq şəkildə Stepanakertin alınması üçün
Ermənistana qarşı yeni bir müharibəyə hazırlaşır. Əbəs yerə deyil ki, Azərbaycan 2 milyard dollarlıq İsrail silahının alınması ilə bağlı danışıqlar aparır. Bu barədə mənbələrə istinadən İsrail qəzeti İsrail Hayom məlumat yayıb. Qəzetin yazdığına görə xüsusilə Azərbaycan Müdafiə Nazirliyinin təyyarələri son vaxtlar müxtəlif növ döyüş sursatları daşıyan İsrail hava limanlarına tez-tez eniş edir və bütün dünyada ermənilərin və erməni lobbisinin təzyiqlərinə baxmayaraq bu müqavilələrin yaxın aylarda imzalanması gözlənilir. İsrail nəşri qeyd edir ki, İsrailin hərbi sənaye şirkətləri Azərbaycanda öz mərkəzlərini açıblar. Bundan başqa, Azərbaycanda İsrail şirkətləri təhlükəsizlikdən tutmuş kənd təsərrüfatına qədər bütün sahələrdə təmsil olunurlar və işğaldan azad edilmiş ərazilərdə tikinti bərpa işlərində iştirak edirlər. Qəzet eyni zamanda Azərbaycan tərəfindən İsraildə səfirlik açılmasını da mümkün hesab edir. Ümumiyyətlə, hər şey Azərbaycanın yeni bir hərbi hazırlığından xəbər verir. Əsasən də Türkiyə, Pakistan və İsrailin köməyi ilə. Maraqlı, Rusiya bu dəfə də mi susacaq? Ermənistanın yeni məğlubiyyətlərinə heç cür şahidlik etmək olmaz. Çünki heç bir halda rusofobiyanın çəkləndiyi Azərbaycanın yeni-yeni qələbələrinə imkan vermək olmaz. Və imkan vermək olmaz ki, bütün dünyada Türkiyə və İsrail silahının Rusiyada güclü olmasını onlar nümayiş etdirsinlər.